Bugün bir qrup keçmiş sovetçi sakini prezident administrasiyasının önünə toplaşaraq söküntü zamanı kompensasiyalar verilərkən baş vermiş devalvasiyanın nəzərə alınmamasına etiraz ediblər. Dəfələrlə Maliyyə Nazirliyində və Yasama rayon icra hakimiyyətində olan sakinlər deyirlər ki, bütün bu qanunsuzluğun başında Maliyyə Nazirliyinin aparat rəhbəri Cavanşir Yusifov dayanır. Hələ söküntü zamanı əraziyə gələn Cavanşir Yusifov və keçmiş icra başçısı İbrahim Mehdiyev insanların şikayətlərini dinləmir, onlara qarşı kobudluq edir və öz vəzifələrindən sui-istifadə edərək sakinlərə düşən pulu kəsirdilər. Sakinlərdən bir qrupu Nazirlər Kabinetində qəbul edildi və onların problemi dinlənildi. Yazılmış ərizə və imzalanmış siyahı qəbul edilərək 3 iş günü ərzində cavab veriləcəyi bildirildi. Sakinlər deyirlər ki, sonuna qədər mübarizə apararaq öz haqlarını tələb edəcəklər. Elan olundu ki, 13 dekabr 2019-cu il tarixində Maliyyə Nazirliyi önündə yenidən toplaşıb, Maliyyə Naziri Samir Şərifovun qəbuluna düşməyə çalışacaqlar. Qeyd edək ki, 2018-2019-cu ildə köçürülən sakinlərə artıq kompensasiya verilməsinə başlandığı bildirilir. Amma 2014-2017-ci illərdə köçürülən sakinlər hələ də bir cavab ala bilmirlər.